İyunun 7-sində Gəncəyə daha bir əsgər meyidi gətirilib. 12 ay əvvəl hərbi xidmətə yollanan Mirqasım Rüstəmovun iyunun 5-də xidmət etdiyi hərbi hissədə güllələndiyi deyilir. Mərhum əsgərin anası Səlminaz Rüstəmova rəsmi açıqlamaya inanmır. Oğlunun bədənində güllə yarasından başqa çoxlu zorakılıq izləri gördüyünü deyir. Sakit durun, ne sakit durun. Aydırdı ki, 5 günüydü. Balamla Sezer tanıştı. Akşamına, balamın ağırıflarsa da, balamı bugüne koydular. Narazılığı var idi kimden sen tanıştın? Hiç kim. Hiç kimle. Ama balamın başına dizirdi. Ama balamın başına dizirdi. Kahit 20 yaş tamam olmuştu. Balamın tepesinden böylesine dikişti. Küreğinden yayınım, arkadan yayınım. Bu iş olur. Sinesinden böyle üreğinin üstüne dikişti. Burasında böyle zeyarı var. Svetinin burasında güvercin. Əsgər anası oğlunun ölümünə sarsılarak bir neçə dövlət qurumuna fəryadını çatdırıb. Hamısınız deyəcəm. Gəncənin problemini əsrar edildim. Səsimə səs verin olmadı. İcra hakimiyyətinə dedim səsinə səs verin. Deyəcəm, nələ olsun, deyə ona da deyəm. Bayanı prokuratını dedim. Səsimə səs verin. KGB'sin dağılmışını zəng elədi. Bəs nə deyirlər? Oradan Mahdeşin'i götürür. Mahdeşin'in yanındakı Mahdeşin. Ölüb cəhənnəm olsun. Cəhənnəm olsun dedim. Azma gəlib cəhənnəm versin. Əsgərin meyitinə baxan yaxınlarını da bir çox suallar düşündürür. Niyə onun kürəyindən başqa bədəninin azı 10 yeri tikilib? Niyə başı, üzü göyərib? Düşünürlər ki, əsgəri döyüb öldürüblər. Yaxın qohumu Tamella Səmədova onlara dəqiq bir söz deyilmədiyini bildirir. Biri deyirlər bir-birini vurub, biri də deyir ki, yox. Nasqatada qədər asqatada. Döyükəm döyüklər, başından zədəlidir. Kim deyir, döyülməyini kim deyir? Onu elə bağarda oturan saldatlar gələnlər, gedənlər. Heç tasmısını bilən yoxdur. Bunu kim öldürüb, kim eləyir? Hazretini bir çəkirsən bunu. Əsgər Mirqasım Rüstəmovun atası danışmaq istəmir. Hətta çəkilişə də etiraz edir. Müdafiə Nazirliyinin sözçüsü Teymur Abdullayev deyir, əsgər o sərbi yoldaşları tərəfindən güllələnib. Ölümlə bağlı ailənin şübhələrinə gəlincə, Nazirlik əməkdaşı bundan sonra bütün məsələni və ölüm işini hərbi prokurorluğun araşdıracağını bildirməklə kifayətlənir. Mərhum əsgər Mirqasım Rüstəmov 3 dəfə güləş üzrə Respublika çempionu olub.